Paytaxtın Nizami rayonunda polis əməkdaşları tərəfindən reyd keçirilib. Reyd zamanı qanunsuz küçə ticarəti ilə məşğul olan və məişət tullantılarını kənar yerlərə atan şəxslər barədə protokol tərtib olunub. İnzibati xətalar məcəlləsinin müvafiq maddələrinə əsasən 8 nəfər cərimələnib. Nizami rayonunun polis idarəsinin əməkdaşları tərəfindən qanunsuz küçə ticarətidir. Məişət tullantılarının tutumlardan kənara atılması istiqamətində müəyyən işlər görülür. Vətəndaşlarla profilaktik izah edici söhbətlər aparılır. Ya, bu hal mütəmadi hal baş verərsə, barələrində müvafiq olaraq küçə ticarəti ilə bağlı İnzibati Xətalar Məcəlləsinin 454-cü maddəsinə məişət tullantılarının tutumlardan kənara atılmasına görə isə 266.3-cü maddəsi ilə barələrində qanuni protokol tərtib olunur.